Bura Azərbaycandır. Bakı vaxtı ilə saat 20:00. Azərbaycan televiziyasının elində Astı və Xəbər izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Mümtaz Xəlilzadə təqdim edir. ATV Xəbərin əsas buraxılışında xoş gördük. Hörmətli tamaşaçılar, ölkədə və dünyada baş verən ən mühüm hadisələrlə qarşınızdayıq. Anonslardan başlayaq. Prezident İlham Əliyev Bakı şəhərində və onun qəsəbələrində təhsil müəssisələrinin tikintisi, əsaslı təmiri və bərpası ilə bağlı tədbirlər haqqında sərəncam imzaladı. Prezident İlham Əliyev Gürcüstanın Xarici İşlər Naziri İlya Dərçiyaşvilini qəbul etdi. Delimitasiya prosesinə başlamaq məqsədi ilə işçi qrupların, komissiyaların formalaşması barədə ilkin razılıq əldə olunub. Düşünürük ki, yaxın zamanlarda komissiya artıq fəaliyyətə başlaması üçün şərait mövcuddur. ATV Xəbərin Kəlbəcər və Laçından xüsusi reportajı var. Sağımda gedən işlər yanacaq anbarının tikintisi ilə bağlıdır. Qarabağ və Şərqi Zəngəzurda gedən böyük abadlıq quruculuq işlərinə Türkiyə şirkətləri də töhfə verir. Kəlbəcər və Laçında küçük və böyük askeri birinə üretərək bizə emanət edilən askerlerimizin hiçbirini çadırda koymadık. Bəs buradakı hərbi hissələr elektrik və digər enerji mənbələri ilə necə təchiz olunur? Azad edilən ərazilərin su ilə təminatı davam etdirilir. Artıq sayğac ilə təmin olunan 200-dən çox abonent var. İrəvanda gərginlik pik həddədir. Küçələrdən yığışmayan etirazçılara siyasi qruplar da qoşuldu. Avropa Şurası Parlament Assambleyasının yaz sessiyası davam edir. Təfərrüatları Strasburgdan birbaşa bağlantıda biləcəksiniz. Böyük Britaniyanın Xarici İşlər Naziri müttəfiq ölkələri Ukraynaya döyüş təyyarələri göndərməyə çağırdı. Rusiya lideri isə qərb ölkələrinə bir daha xəbərdarlıq etdi. Bir qrup sakinin şikayəti üzrə bura gəlmişik. Sumqayıt şəhərinin 10-cu mikrorayon sakinləri nədən şikayətçidir? İndi görün nə vəziyyətdir. Qorxa-qorxa girib çıxırıq biz bloka girəndə. Onların aidiyyəti qurumlara müraciəti niyə cavabsız qalır? Öz başına nə isə düzəltmək olmaz. Ona görə fövqəladə rəy verməlidir. Bəs təhlükəli binanın aqibəti necə olacaq? İndi isə ətraflı. Prezident İlham Əliyev bugün Gürcüstanın Xarici İşlər Naziri İlya Dərçiyaşvilini qəbul edib. Dövlətimizin başçısı ilk növbədə İlya Dərçiyaşvilini Gürcüstanın Xarici İşlər Naziri vəzifəsinə təyin olunması münasibəti ilə təbrik etdi, ona fəaliyyətində uğurlar arzuladı. Prezident İlham Əliyev ikitərəfli münasibətlərimizin, ölkələrimizin və xalqlarımızın qarşılıqlı dəstəyinə, həmrəyliyinə əsaslandığını bildirdi, əlaqələrimizin möhkəm təməllər üzərində qurulduğunu dedi. Dövlətimizin başçısı ötən 30 il müddətində Azərbaycanla Gürcüstan arasında mövcud olan dostluq münasibətlərinin regional sabitlik və əməkdaşlıq işində mühüm amil olduğunu bildirdi. İqtisadi sahədə əməkdaşlığa toxunan Azərbaycan prezidenti xüsusilə nəqliyyat sferasında yeni imkanların olduğunu vurğuladı. Cənubi Qafqazın inkişafı ilə bağlı ölkələrimizin birgə baxışlarının olduğunu deyən prezident İlham Əliyev xüsusilə post-münaqişə dövründə Azərbaycan, Gürcüstan və Ermənistan arasında üçlü formatda qarşılıqlı fəaliyyət üçün yaxşı imkanların olduğunu bildirdi və Azərbaycan tərəfinin buna hazır olduğunu qeyd etdi. Dövlətimizin başçısı Gürcüstanın da bu mövqeyə bölüşdüyünü dedi. Ermənistanın da bunun regionda sabitliyin və təhlükəsizliyin bərqərar olmasının yeganə yolu olduğunu anlayacağına ümidvarlığını ifadə etdi. İlya Dərçiyaşvili Gürcüstanın baş naziri İrakli Qarabaşvilinin salamlarını və Gürcüstana səfər etməklə bağlı dəvətini prezident İlham Əliyevə çatdırdı. Dövlətimizin başçısı salamlara və səfərə dəvətə görə minnətdarlığını bildirdi. Onun da salamlarını Gürcüstanın baş nazirinə çatdırmağı xahiş etdi. Bakıda çox səmərəli görüşlər keçirildiyini bildirən İlya Dərçiyaşvili, ölkələrimiz arasında ikitərəfli münasibətlərin inkişafına töhfə vermək üçün səylərini əsirgəməyəcəyini dedi. Qonaq Azərbaycan prezidentinin əlaqələrimizin inkişafına verdiyi dəstəyi Gürcüstan tərəfinin yüksək qiymətləndirdiyini bildirdi. Bu il ölkələrimiz arasında diplomatik münasibətlərin qurulmasının 30 illiyinin qeyd edildiyini deyən Gürcüstanın Xarici İşlər Naziri əməkdaşlığın gələcəkdə də genişləndirilməsinin zəruriliyini vurğuladı. Görüşdə qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında fikir mübadiləsi aparıldı.
Prezident İlham Əliyev bugün Amerika Birleşmiş Ştatlarının dövlət katibi köməkçisinin Qafqaz məsələləri, regional münaqişələr və Cənubi Avropa məsələləri üzrə müavini Erika Olsonun başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Nümayəndə heyətinə Amerika Birleşmiş Ştatları Dövlət Departamentinin Qafqaz bölgəsi danışıqları üzrə ali müşaviri Andrew Schofer, Amerika Birleşmiş Ştatlarının Azərbaycandakı səfiri Örül Litzenberger, Birleşmiş Ştatların Gürcüstandakı səfiri Kelly Degnan, Birleşmiş Ştatların Ermənistandakı səfiri Lynn Tracy daxildir. Bununla bağlı hazırlanan geniş reportajı bir neçə dəqiqədən sonra təqdim edəcəyik. Prezident İlham Əliyev Bakı şəhərində və onun qəsəbələrində təhsil müəssisələrinin tikintisi, əsaslı təmiri və bərpası ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncam əsasən bu işlərin davam etdirilməsi məqsədi ilə Bakı şəhər icra hakimiyyətinə 15 milyon 650 min manat ayrılıb. Azərbaycan-Ermənistan birgə sərhəd komissiyasının tərkibinin parametrləri barədə razılıq əldə olunub. Komissiyanın yaxın zamanlarda fəaliyyətə başlaması üçün şərait mövcuddur. Bu fikirləri Xarici İşlər Naziri Ceyhun Bayramov Gürcüstanın əmkarı ilə keçirdiyi briefingdə səsləndirib. Nazir, Gürcü əmkarının yeni vəzifədə ilk səfərini Azərbaycan etməsini ölkələrimizin yüksək səviyyədə olan dostluq və strateji tərəfdaşlıq münasibətlərinin bariz nümunəsi kimi qiymətləndirib. Cənubi Qafqazın qonşu dövlətləri olan Azərbaycanla Gürcüstanın münasibətləri və əməkdaşlığı nümunəvidir. Bölgədə sülh və əməkdaşlığın inkişafının tərəfdarı olan ölkələrimiz mühüm beynəlxalq layihələrə imza atır. Gələcəkdə Ermənistanın da beynəlxalq hüquq norma və prinsiplərinə riayət və hörmət etməklə bu əməkdaşlığa qoşulması üçün Azərbaycan İrəvana fürsət yaradır. Bunun üçün bölgədə davamlı sülh və təhlükəsizlik təmin olunmalıdır. Ölkəmiz sülh sazişinin təməl prinsiplərini açıq şəkildə elan edib. Delimitasiya prosesinə başlamaq məqsədilə işçi qrupların, komissiyaların formalaşması barədə ilkin razılıq əldə olunub. Ermənistan Xarici İşlər Naziri ilə iki telefon danışığı olmuşdur və o cümlədən müzakirə mövzulardan biri bu komissiyanın tərkibinin parametrlərin müəyyən edilməsidir və onu qeyd edə bilərəm ki, komissiyanın parametri barədə artıq ölkələr arasında razılıq var və düşünürük ki, yaxın zamanlarda komissiya artıq fəaliyyətə başlaması üçün şərait mövcuddur. Azərbaycan davamlı sülhün təmini üçün regionda kommunikasiyaların açılması prosesinə də töhfəsini verir. Azərbaycan Respublikası ön ərazisində həm dəmir yolu, həm avtomobil yollarının tikintisi layihələrini uğurla icra edir. İcra faizi kifayət qədər yüksəkdir və Ermənistan sərhədinə dək Azərbaycan tərəfi özünün payına düşən hissəni 2023-cü ildə başa çatdırılmasına planlaşdırır. Burada biz Ermənistandan çox konkret və addımların atılmasını gözləyirik. Gürcüstanın Xarici İşlər Naziri İlya Darçaşvili də bildirdi ki, ölkəsi regionu inkişafı üçün davamlı sülhü dəstəkləyir. Azərbaycanis Respublikis Prezidents. Səfər zamanı Prezident İlham Əliyevlə görüş böyük əhəmiyyət kəsb edirdi. Prezident İlham Əliyevin Azərbaycan-Gürcüstan dostluğunun və əlaqələrinin möhkəmləndirilməsində xüsusi rolu var. Mehriban qonşuluq münasibətləri ölkələrimizin və xalqlarımızın rifahı naminə bundan sonra daha da möhkəmlənəcək. Biz regionda davamlı sülhə və sabitliyə xidmət edən iki tərəfli münasibətlərin inkişafına xüsusi diqqət yetirdik. Beynəlxalq əhəmiyyətli Bakı-Tbilisi-Qars və digər layihələri yüksək qiymətləndirdik. Bu layihələr müstəqilliyimizin təminatında əhəmiyyət kəsb edir, ölkələrimizin cəlb ediciliyini artırır. Bu il diplomatik münasibətlərinin 30 ili tamam olan Azərbaycanla Gürcüstanın dostluq, strateji, tərəfdaşlıq münasibətlərinin əsasında tarixi bağlılıq, mehriban qonşuluq, beynəlxalq hüquq norma və prinsiplərinə hörmət dayanır. Ölkələrimiz hər zaman bir-birini ərazi bütövlüyünün, sərhədlərinin toxunulmazlığını dəstəkləyib. İndiyədək iki ölkə arasında 113 sənəd imzalanıb, 19 müqavilə də imzalanması üçün hazırlanır. Ötən il ticarət dövriyyəsi 800 milyon, bu ilin birinci rübündə 260 milyon Amerika Birləşmiş Ştatları dollar olub. Azərbaycan Gürcüstanda ən böyük investorlardan, ticarət dövriyyəsində isə lider ölkələrdəndir. Südabə Cahangirli, Sehraj Azadoğlu, ASTV Xəbər. Gürcüstanın Xarici İşlər Naziri İlya Dərçiyaşvili Milli Məclisdə olub. Spiker Sahibə Qafarova ölkələrimiz arasında siyasi, iqtisadi, humanitar və digər sahələrdə uğurlu əməkdaşlığı qeyd edib. Bildirilib ki, hər iki ölkənin qanunvericilik orqanlarında dostluq qrupları var və nümayəndə heyətlərimiz beynəlxalq təşkilatlarda sıx əməkdaşlıq edir. Gürcüstanın Xarici İşlər Naziri İlya Dərçiyaşvili strateji tərəfdaşlıq əlaqələrinin daha da inkişafının zəruriliyini vurğulayıb.
Milli Məclisin sədri Sahibə Qafarovanın Latviya Baş Nazirinin müavini Müdafiə Naziri Artis Pabriks ilə görüşündə isə dövlət başçılarının qarşılıqlı səfərləri zamanı imzalanan sənədlərin əhəmiyyətini qeyd edib. Vətən müharibəsindəki qələbədən danışan spiker diqqətə çatdırıb ki, bugün regionda yeni reallıq yaranıb. Qeyd edib ki, Brüsseldə keçirilən görüşün nəticələri göstərir ki, qarşı tərəf Azərbaycanın təkliflərini qəbul edir. Latviya Baş Nazirinin müavini Müdafiə Naziri Artis Pabriks Azərbaycanın ölkəsi üçün dost olduğunu vurğulayıb. O, ticarət, investisiya, təmiz enerji və digər sahələrdə qarşılıqlı əməkdaşlığın gücləndirilməsindən danışıb. Şuşada Milli Məclisin daha iki komitəsinin dinləməsi keçirilib. İctimai birliklər və dini qurumlar, eləcə də insan hüquqları komitələrinin birgə dinləməsinə 3 mövzu çıxarılıb. Gündəlikdəki məsələlər barədə məlumat verən Milli Məclisin İctimai Birliklər və Dini Qurumlar Komitəsinin sədri Fəzail İbrahimli işğaldan azad edilmiş ərazilərdə dini abidələrin bərpası sahəsində tədbirlər mövzusunu təqdim edib. İclasda böyük qayıdış və reinteqrasiya, məcburi köçkünlərin torpaq və əmlak hüquqlarının təmin edilməsində beynəlxalq hüququn və humanitar təsisatların yeri və rolu, Şuşa eli Qarabağda zəfərin davamı kimi beynəlxalq hüquqi, regional və humanitar nəticələr mövzuları da təqdim olunub. Azərbaycan dövlətinin 21-ci əsrdə dünyada baş verən proseslər çərçivəsində adekvat siyasət yeritməsindən və bu siyasətin regional, qlobal çağırışlara cavab verməsindən danışılıb. Milli Məclisin İnsan Hüquqları Komitəsinin sədri Zahid Oruç komitələrin birgə dinləmələrinin mövzularını Şuşa gündəliyi kimi dəyərləndirib. Tədbirdə böyük qayıdış prosesinin sürətləndirilməsi, regional iqtisadi ticarət layihələrinin dəstəklənməsi, sahibkarlığın inkişaf etdirilməsi məsələlərinə də toxunulub. Parlamentarilər Şuşanın Cənubi Qafqazdakı geostrateji mövqeyindən, Azərbaycanın ictimai-siyasi, mədəni, dövlətçilik həyatındakı rolundan danışıblar. Niftullah Məmmədli, Rauf Məmmədov, ASTV Xəbər. Azərbaycan bölgədə sülh və təhlükəsizliyin təmin olunması üçün gərəkən addımları atmağa hazırdır və bunu açıq şəkildə bəyan edib. Ermənistanın isə Azərbaycanla sülh sazişini imzalamaqdan başqa çıxış yolu yoxdur. Bunu Ermənistanda da başa düşürlər, çünki sülh əslində onların qurtuluşudur. Regionda davamlı sülhə, barışıq və etimada nail olmaq üçün atılan addımlardan əməkdaşımız Südabə Cahangirli danışacaq, izləyək. Biz konkret olarak 5 prinsipten ibaret teklif ileri sürdük. Ve Ermenistan bu 5 prinsipi kabul etti. Ve böyleliyle Ermenistan rehberliği resmen beyan etti ki, Azerbaycan'ın arazi bütünlüğünü tanıyır ve Azerbaycan'a her hansı bir arazi iddiası yoktur ve gelecekte de olmayacak. Bu post-münaqişə dövrü üçün hesab edirəm ki, vacib məqamdır və məhz bu 5 prinsip əsasında biz danışıqları aparmaq fikrindəyik. Azərbaycanın təkliflərini qəbul etmək və ölkəmizlə sülh müqaviləsi imzalamaq Ermənistanın son şansıdır. Danışıqlar Azərbaycanın irəli sürdüyü 5 prinsip əsasında aparılacaq. Ölkəmiz sərhədlərin delimitasiyası və demarkasiyası kommunikasiyaların açılması ilə bağlı konkret təkliflərdən çıxış edib. Azərbaycanın bu mövqeyini, eləcə də regionla bağlı irəli sürdüyü təşəbbüslərini aparıcı beynəlxalq təşkilatlar da dəstəkləyir. Böyük dövlətlər də post-münaqişə reallıqlarını qəbul edirlər. Bölgədə davamlı sülhə nail olmaq üçün dövlətlər bir-birlərinin suverenliyini, ərazi bütövlüyünü tanımalı, ərazi iddialarının olmamasını qarşılıqlı təsdiq etməli və gələcəkdə də belə bir iddia qaldırılmayacağına dair hüquqi öhdəlik götürməlidirlər. Biz proqram şəkildə verdiyimiz və Ermənistan rəhbərliyinin razılaşdığı məsələlərin artıq nəzəriyyədən praktika keçməsi etapı başlanmalıdır, o mərhələ başlanmalıdır. Burada həm delimitasiya, demarkasiya, sərhədlərin tanınması, sülh müqaviləsinin imzalanması və bu istiqamətdə ciddi addımlar atılmalıdır. Hansısa qanunsuz statusdan istifadə eləmək, hansısa qanunsuz qruplaşmalardan və yaxud terrorçulardan istifadə eləmək artıq bu Azərbaycan üçün keçərli olmayacaq. Azərbaycan irəli sürdüyü sülh təklifi ilə həm də xoş niyyətini göstərir. Ölkəmiz regionda davamlı sülhə, barışıq və etimada nail olmaq üçün əlindən gələn edir. Bu niyyətdən səmərəli istifadə çökmüş rəsmi İrəvan üçün bir fürsət və yeganə çıxış oldu.
Sülh müqaviləsinin imzalanması bir mənalı şəkildə Ermənistan üçün daha faydalı olacaq. Çünki bundan sonraki mərhələ artıq yeni əməkdaşlıq formatlarının inkişaf elətdirilməsidir. Burada 3+3 formatını xüsusilə qeyd etmək lazımdır ki, regionun aparıcı ölkələri tərəfindən də bu format dəstəklənir. Burada biz artıq Azərbaycan, Ermənistan, Gürcüstanla regionun digər ölkələri Türkiyə, İran və Rusiya arasında iqtisadi münasibətlərin yaradılmasından danışırıq. Ermənistanın düşdüyü acınacaqlı durumdan daxili xaosdan xilas olmaq yolu yalnız Azərbaycanla münasibətlərini normallaşdırmaqdan keçir. Daha dəqiq desək, məğlub Ermənistan qalib Azərbaycanın şərtlərini qəbul etmək məcburiyyətindədir. Ölkəmizin irəli sürdüyü təkliflərlə razılaşmağa məhkumdur. Sözü ilə əməli bir olan Azərbaycan isə regionda davamlı sülhün, təhlükəsizliyin təmin olması üçün irəli sürdüyü təkliflərlə yanaşı nəhəng layihələr reallaşdırır. Südabə Cahangirli, Sabir Bilalov, ASTV xəbər. Kəlbəcər və Laçında yerləşən hərbi hissələri yanacaq sürtkü materialları ilə fasiləsiz təmin edəcək yanacaq ambarı tikilir. Layihənin sifarişçisi Azərbaycan, etibarlı və keyfiyyətli işin təminatçısı isə Türkiyədir. Vətənin keşiyində dayanan əsgərlərimiz üçün istənilən hava şəraitində keyfiyyətini qoruyan materiallardan hərbi hissələr də inşa edilir. Söhbət -54 və -65 dərəcə temperatura dayanıqlı materiallardan gedir. Təfərrüatlar əməkdaşımız Ayşəm Rüstəmovanın Kəlbəcərdən hazırladığı növbəti reportajdan. Türkiyə-Azərbaycan münasibətləri tarixin ruhu və bugünün səyləri ilə inkişaf etməkdədir. Xüsusilə Prezident İlham Əliyev və Türkiyə Prezidenti Rəcəb Tayyip Ərdoğanın töhfələri ilə bu qardaşlıq elə bir səviyyəyə yüksəlib ki, indi hər iki dövlətin xalqın qarşısında dayanan məqsədlərdən biri qardaşlıq bayrağını daha irəli aparmaqdır. Söhbət işğaldan azad olunan Azərbaycan ərazilərində həyata keçirilən quruculuq işləri, dirçəlmə prosesində Türkiyə şirkətlərinin iştirakından gedir. Bugün Qarabağda güvenli ve yüksek konforlu küçük ve büyük askeri birimler inşa etmekteyiz. Ve inşa ettiğimiz askeri birimlerimiz %100 Azerbaycan'da üretmekteyiz. Kullandığımız malzemeler de Azerbaycan ve Türk mallarıdır. Yerli üretimle sadece 45 güne Kəlbəcər ve Laçın'da küçük ve büyük askeri birimle üreterek bize emanet edilen askerlerimizin hiçbirini çadırda koymadık. Həyata keçirilən layihələrin sifarişçisi Azərbaycan, etibarlı və keyfiyyətli işin təminatçısı isə Türkiyədir. Axı biz birlikdə güclüyük. Sağımda gedən işlər yanacaq ambarının tikintisi ilə bağlıdır və bu işlər dövlət sifarişi əsasında ən son standartlara uyğun yeni texnologiyalarla həyata keçirilir. Məqsəd Kəlbəcər və Laçında yerləşən hərbi hissələrin fasiləsiz olaraq yanacaq sürtkü materialları ilə təmin olunmasıdır. Bununla da hazırda Laçından 2, Ömər aşırımından 3 saada başa gələn yanacaqla təminat məsələsi həllini tapacaq. Kəlbəcərdə həmçinin Müdafiə Nazirliyinin sifarişi ilə 2000 kvadratmetr ərazini əhatə edən 1000 tonluq ərzaq ambarı inşa olunur. Vətənin keşiyində dayanan əsgərlərimiz üçün hava şəraitindən asılı olmayaraq keyfiyyətini qoruyan materiallardan hərbi hissələr inşa edilir. Söhbət -54 dərəcə, -65 dərəcə temperatura. Sürəti saatda 110 kilometrə çatan küləyə dayanıqlı materiallardan gedir. Belə ki, bu materiallar kəskin hava şəraitinə daş binalardan 3 qat daha dayanıqlıdır. Büyük askeri birimlerimizin qazahana sistemleri mevcuttur. Bu qazahana sistemlerinde yedek qazahana sistemlerimiz de vardır ki, askerlerimiz 7-24 sıcak su temininde sorun yaşamasınlar. Ayrıca elektrik üretimi için sürekli çalışabilen dizel jeneratörlerimiz mevcuttur. Kiçik hərbi hissələrdə qazanxanaları odun isitmə sistemləri əvəzləyir. Bu sistemin qurulduğu hərbi hissələr 24 saat üçün 4 kilogram odunun enerjisi ilə qızdırılır. Kəlbəcərdə və Laçında həmçinin pilot layihə çərçivəsində alternativ mənbələrin hesabına əldə edilən enerjinin istifadəsi həyata keçirilir. Qurduğumuz yerlərdə elektrik problemi aradan qalxır, generator problemi aradan qalxır, yanacaq problemləri aradan qalxır. Bizə qayıdan xəbərlərə görə hamı çox məmnundur. Yəni bu döyüş mövqələri 24 saat elektrik enerjisindən tam təmin olunur.
3, 5, 4 kilovatlıq elektrik sistemleri qururuq. Sumqayıtda istehsal olunan günəş panelləri Kəlbəcəri, Laçını dayanıqlı, kəsintisiz enerji ilə təmin edir. Hazırda Kəlbəcərdə 8, Laçında isə 4 hərbi hissənin elektrik ehtiyacı məhz alternativ enerji mənbələri, günəş panelləri hesabına ödənir. Dağın başında, çölün düzündə istifadə üçün səmərəli hesab olunan alternativ sistemlərin Qarabağda, Şərqi Zəngəzurda qurulması məsrəfli olsa da, Azərbaycan əskərinin uğurlu xidməti üçün labüddür. Ona görə də Azərbaycan dövləti bu şəraiti qurmaqda israrlı, Türkiyə dövləti iştirakçıdır. Ayşəm Rüstəmova, Nuran Ələkbərli, AzTV Xəbər. Asad olunan ərazilərin suyla təminatı da davam etdirilir. Artıq həmin ərazilərdə sayğacla təmin olunan 200-dən çox abonent var. Şuşa, Kəlbəcər, Zəngilan və Hadrutda Azərsu Açıq Səhmdar Cəmiyyətinin 4 briqadası fasiləsiz fəaliyyət göstərir. Laçındakı hərbi obyektlər, Qubadlı, Zəngilan və Cəbrayıldakı digər obyektlər də suyla təmin edilib. Ağdam və Füzuli şəhərlərinin baş planı təsdiqlənib. Füzuli şəhərində də yeraltı mənbələrin istifadəsinə qərar verilib. Ağdam rayonunda ilk işimiz oldu Türkiyə-Rusiya Birgə Monitoring Mərkəzinin su təhsil və kanalizasiya sistemlərinin yenidən qurulması. Olar, yəni biz ötən il başa vurduq, yekunlaşdırdıq. Ağdam şəhərinin su mənbəsinin müəyyən olması ilə bağlı biz kompleks işlər apardıq. 2 ədəd qiymətləndirmə kəşfiyyat quyusu qazıldı və artıq o quyularda həm məhsuldarlıq, həm də suyun keyfiyyəti, su içmə standartları tam uyğundur. Artıq Cəbrayılda da yəqin ki, çox güman ki, mənbə yeraltı sular olacaq. Amma digər şəhərlər üzrə, çünki Qubadlıda, Laçında, Kəlbəcərdə yerüstü mənbələr daha çoxdur. Yəqin ki, həmin ərazilərdə artıq bu araşdırmaların nəticəsi olaraq qərar veriləcək. İşğaldan azad edilən ərazilərdə yazın gəlişi ilə bayram bayrama qarışır. Bu dəfə Pasxa bayramı münasibəti ilə Alban Udi Xristiyan Dini İcmasının nümayəndələri Xocavənd rayonunun Hadrut qəsəbəsinə səfər ediblər. Onlar Alban məbədində şam yandırıb, digər dini ayinləri həyata keçiriblər. Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin təşkil etdiyi səfərin təfərrüatları əməkdaşımız Elnur Tofiqin reportajındadır. Alban Udi Xristiyan İcmasının üzvləri əvvəlcə Xocavənd rayonunun Hadrut qəsəbəsinə gedib, Çınarlı kəndində Axxaç kilsəsini ziyarət etdilər. Burada Pasxa bayramı ilə əlaqədar dini ayinlər icra olundu, şamlar yandırıldı və Azərbaycanın ərazi bütövlüyü uğrunda canından keçən şəhidlərin ruhuna dualar oxundu. Gələn ay biz gedəcəyik Kəlbəcər rayonuna, orada da biz Pasxa bayramı keçirəcəyik. Biz bugün çox şadıq ki, torpaqlarımız azad olunub. Allah Taala'dan bir daha biz xahiş elədik ki, Azərbaycan torpağında müharibə olmasın. Hadrut qəsəbəsində iki qədim Alban məbədi var. Bunlardan biri Çınarlı kəndində yerləşən Axxaç, digəri isə Müqəddəs Məryəm Ana kilsəsidir. İşğal dövründə ermənilər hər iki məbəddə vandalizm aktları törədib. Onları özəlləşdirməyə çalışıblar. Vətən müharibəsindəki qələbə sayəsində bu abidələr də əsirlikdən xilas olub. Nə qədər ermənilər bu 30 il ərzində, nə qədər bu Alban mədəniyyəti deməli, açıq deyim, ziyan vurublar, saxtalaşdırıblar. Vandalizm elementləri görürük, saxta elementləri gəlib gətirib salıblar. Daşları biz bugün kömək elədik, qəbr daşları salıblar. Sonra altar hissəsini dağıdıb aparıblar. Orada çoxlu deməli kitabələr olubdur. Ola bilər hansısa müqəddəs deməli şeylə daşla bağlı. Onlar hamısını aparıblar, xaçlar olublar. Alban Udi Xristiyan Dini İcmasının üzvlərinin ziyarət etdikləri növbəti məbəd Tuğ kəndindəki Müqəddəs Yohan kilsəsi oldu. Burada da şamlar yandırılıb, dualar oxundu. Daha sonra kilsənin həyətində bayram süfrəsi açıldı. Pasxa bayramının ənənəsinə uyğun olaraq mütləq şəkildə bayram süfrəsi açılmalıdır. Elə bugün Hadrut qəsəbəsindəki Müqəddəs Yohan kilsəsi ziyarət olunduqdan sonra elə kilsənin həyətində bayram süfrəsi açıldı. Bayram keçirdirik. Bizim üçün ən çox böyük təəssürat yaranır bizim üçün və biz çox şadıq. Bugünə qədər belə bayram keçirməmişik. Elnur Tofiq, Ədiqə Mustafayeva, Elmin İsfəndiyarov, Samir Oruc, AzTV Xəbər. Ermənistanda isə vəziyyət gərgin olaraq qalır. Daşnak sütunun üzvü olan gənclərin aksiyaya başlayan etirazlarda iştirak edənlərin sayı artır. Mitinglərə digər siyasi qruplar da qoşulublar. Hökumət əleyhinə etirazların səngimədiyi Ermənistanda bu dəfə müxalif KAMK, yəni İradəli Əzmkarlar Təşəbbüs Qrupu aksiyalara qoşulub. Təşkilatın üzvləri hökumətin istefası tələbi ilə Nikol Reddol, Nikol Xain, Nikolsuz Ermənistan şüarları səsləndirərək hökumət binasının qarşısında toplaşıblar.
Etirazçıların bir grupu binaya daxil olmağa çək göstərsə də polis müdaxiləsi ilə üzləşiblər. Təşəbbüs qrupunun rəhbəri sabiq deputat Vahagın Çaxalyan asayiş keşişçilərinə siz polislər də Nikol kimi xainsiz deməkdən çəkinməyib. Bundan sonra xüsusi təyinatlılar etirazçılara güc tətbiq edərək onları ərazidən uzaqlaşdırmağa çək göstəriblər. Qarşı durma zamanı onlarla etirazçı saxlanılıb. Gün ərzində ixtişaşlar İravanın digər küçələrində də davam edib. Türklərsiz Ermənistan şüarı ilə keçirilən etirazlarda müxalif Şərəfin var blokunun üzvləri polis zorakılığına məruz qaldılar. Xəsarət alanlar arasında Xocalı Cəlladı, Serj Sarkisyan lider olduğu Respublika Partiyasının gənc fəalları da var. Digər aksiya isə yenə hökumət binasının qarşısında keçirilib. Ermənistan blokunun üzvləri Tadeus Avetisyan və Kristina Vardanyanın başçılıq etdiyi bir qrup qırmızı boya ilə nümayiş keçiriblər. Fəallar bunu Paşinyanın qanunsuzluğunun simvolu kimi təqdim ediblər. Polisin müdaxiləsi ilə qrupun bəzi fəalları saxlanılıb. Aydın Eyvazov, Rüstəm Mikayzadə, Vüsal Qaraca, ASTV Xəbər. Avropa Şurası Parlament Assambleyasının yaz sessiyası davam edir. Bugün müzakirə olunan məsələlər haqqında məlumat almaq üçün indi Strasburg'a bağlanırıq. Xüsusi müxbirimiz Elzar Ağayevə. Elzar, axşamınız xeyir. Elzar, ermənilər bugün də sessiyada öz qərəzli kampaniyalarını davam etdirdilərmi? Salam Mümtaz, axşamınız xeyir. Yox, bugün o məntiqsiz çıxışların şahidi olmadığı Avropa Şurasında. Mümtaz, mənə elə gəlir ki, onlar özləri də yaxşı başa düşürlər ki, Avropanın gündəmi başqadır və burada heç kim onların o isterik davranışlarına fikir verən deyil. Hər kəs Avropada Azərbaycandan və Ermənistandan yalnız diyalog, sülh danışıqları gözləyir. Avropanın gündəmində bugün, elə Avropa Şurasında gündəmində Ukrayna-Rusiya müharibəsidir. Bugün Almaniyalı parlamentari Frank Schwabenin hazırladığı qətnamə layihəsi müzakirə edildi və qəbul edildi. Bundan başqa İtaliya prezidenti Sergio Mattarella da bugün Avropa Şurası Parlament Assambleyasının üzvləri qarşısında çıxış etdi. Ona verilən suallarda da Ukrayna-Rusiya mövzusu üstünlük təşkil etdi. Maraqlı suallardan biri də o oldu ki, nəyə görə hələ də İtaliyanın 6 iri şirkəti Rusiyada fəaliyyətini davam etdirir Avropanın tətbiq etdiyi sanksiyalara baxmayaraq. Biraz bundan öncə Avropa Şurası Parlament Assambleyasının üzvləri yaz sessiyası çərçivəsində müsadirə olunmuş kriminal mənşəli sərvətlərdən səmərəli istifadə mövzusunu gündəmə gətirdilər və müzakirə etdilər. Bununla bağlı qətnamə layihəsini nəzərdən keçirdilər. İndiki dəqiqələrdə, hazırki dəqiqələrdə isə hüquq mühafizə orqanlarının gücdən ifrat və əsaslandırılmamış istifadəsinin qarşısının alınması üzrə qətnamə layihəsi müzakirə edilir. Mümtaz, Avropa Şurası Parlament Assambleyasının yaz sessiyası sabah da davam edəcək. Müzakirələr sabahda nəzərdə tutulub, amma Azərbaycan Televiziyasının Avropa Bürosu olaraq biz artıq sabah burada olmayacağıq, Brüsseldə olacağıq. Çünki Avropa Parlamentində də ölkəmizin Avropanın enerji təchizatında oynadığı rolla bağlı çox mühüm konfrans olacaq və o konfransı işıqlandırmaq üçün biz Brüsseldə olacağıq. Mümtaz, söz sizdə. Təşəkkür edirik Yazar ətrafın məlumat üçün. Çox sağ olun. Hörmətli tamaşaçılar, Ukrayna ətrafında vəziyyət getdikcə kritikləşir. Böyük Britaniyanın Xarici İşlər Naziri Elizabeth Truss müttəfiq ölkələri Ukraynaya döyüş təyyarələri göndərməyə çağırıb. Rusiya Prezidenti Vladimir Putin isə qərb ölkələrinə bir daha xəbərdarlıq edib. Əgər Ukraynadakı vəziyyətə kənardan müdaxilə olarsa, cavabımız sürətli olacaq. Bu barədə Rusiya Prezidenti Vladimir Putin Qanunvericilər Şurasının iclasında çıxışı zamanı deyib. O, Rusiyaya təhlükə yaradılacağı halda oponentlərində olmayan silahlardan istifadə edəcəklərini bəyan edib. Rusiya lideri Ukraynadakı hərbi əməliyyatların hədəflərinə çatana qədər davam edəcəyini vurğulayıb. Putinin fikrincə, Ukraynanı Rusiya ilə müharibəyə kənar ölkələr sürüklüyüb. O, qərbin rusofoblara və nasistlərə dəstəyini də yeni geosiyasi silah adlandırıb. Vladimir Putin qeyd edib ki, Rusiya kimi böyük ölkə qərb üçün təhlükə hesab olunur. Lakin qərb özü elə bütün dünya üçün təhlükədir. Rusiyanın bu mövqeyinə baxmayaraq, qərbdən Ukraynaya dəstək davam edir. Böyük Britaniyanın Xarici İşlər Naziri Elizabeth Truss müttəfiq ölkələri Ukraynaya döyüş təyyarələri göndərməyə çağırıb.
BBC-nin məlumatına görə o, Ukraynanın uzun müddətli hərbi dəstəyə ehtiyacı olduğunu bildirib. Nazir vurğulayıb ki, Qərb Ukraynanın qələbəsinə doğru uzun səyahətə hazır olmalı və ölkəyə dəstəyi iki qat artırmalıdır. Böyük 20-liyə sədrilik edən İndoneziya prezidenti Joko Widodo isə Ukrayna lideri Vladimir Zelenskini G20 samitinə dəvət edib. Zelenski bu barədə Twitter hesabında məlumat yayıb. İndoneziya prezidenti Joko Widodo ilə danışıqlar apardım. Ona suverenlik və ərazi bütövlüyümüzü dəstəklədiyinə, xüsusən də BMT-dəki aydın mövqeyinə görə təşəkkür etdim. Biz ərzaq təhlükəsizliyi məsələlərini müzakirə etdik. G20 samitində iştirak etmək dəvətinə görə minnətdaram deyə Zelenski bildirib. Qeyd edək ki, liderlərin samiti noyabrın 15-i və 16-sı tarixlərində Balidə keçiriləcək. Fərda Abbasova, İlkin Cəlilzadə, ATV Xəbər. Ukraynada müharibə döyüşlərlə bağlı son informasiyaları isə həmişəki kimi bu ölkədəki xüsusi müxbirimiz Amal Alışarı çatdıracaq. Hazırda o Kiyevdən bizlə birbaşa bağlantıda. Amal, axşamınız xeyir. Sizi də salamlayırıq. Söz sizdədir. Buyurun. Salam Mümtaz, axşamınız xeyir. Hazırda Ukraynanın Rusiya sərhədi boyu regionlarında və Kırım yarımadasına yaxın bölgələrdə hərbi əməliyyatlar davam edir. Rus ordusunun Ukraynanın 5 vilayətində mövqeləri var. Ukrayna silahlı qüvvələri də bu mövqelərdə nəzarəti bərpa etmək istiqamətində əməliyyatlara davam edirlər. Hazırda Xarkov, Donetsk, Lugansk, Zaporojye və Xerson vilayətlərində hərbi vəziyyət gərgindir. Ukrayna Müdafiə Nazirliyi bugün gedən döyüşlərin fonunda ümumi hərbi itkilərlə bağlı məlumatları da yenilədi. Belə ki, Ukrayna müharibəsində Rus ordusunun indiyədək 185 qırıcı təyyarəsi və 939 tankı sıradan çıxarılıb. Bugün gedən döyüşlərdə də tərəflər qarşılıqlı canlı qüvvə baxımından itkilər verdilər. Bugün eyni zamanda humanitar tədbirlər də həyata keçirildi. Ukrayna Dəmir Yolları İdarəsinin təşkilatçılığı və təşəbbüsü ilə əsasən Zaporojye və Xarkov vilayətlərindən, döyüş bölgələrinə yaxın rayon mərkəzlərindən qərb istiqamətinə qatarlar vasitəsilə mülki əhalinin köçü baş tutdu. Təxliyə Donbas regionu üçün də prioritet olaraq qalır. Xüsusilə Donetsk vilayəti və Donetskin Mariupol şəhərindən təxliyə bir şəkildə mümkün olmadı. Bugün də orada atəşkəsi təmin etmək mümkün deyil. Bu arada hökumətin məlumatına görə Donbasdan təxliyə işlərinə BMT-nin də əlaqədar qurumlarının cəlb olunması gözlənilir. Bu barədə təfərrüatlı açıqlamaların növbəti günlərdə veriləcəyi bildirildi. Kiyev vilayəti Ukrayna dövlətinin tam nəzarəti altındadır. Vilayətin şimal bölgələrində infrastrukturun yenilənməsi istiqamətində, bərpası istiqamətində işlər davam edir. Digər tərəfdən də müharibə başlayanda təxliyə olunan diplomatik nümayəndəliklərin Ukraynaya, Kiyevə geri dönüşü davam edir. Bugün də Avstriyanın Ukraynadakı səfirliyi Ukraynada diplomatik fəaliyyətini bərpa edən nümayəndəliklər sırasına qoşuldu. Əlimdə olan son məlumatları çatdır. Mümtaz, günün panoramı bu cür idi. Hələlik söz səndədir. Amal, çox sağ olun. Ətraflı məlumat üçün təşəkkür edirik. Hörmətli tamaşaçılar, xəbər verdiyimiz kimi Prezident İlham Əliyev bugün Amerika Birləşmiş Ştatları Dövlət Katibi Köməkçisinin Qafqaz məsələləri, regional münaqişələr və Cənubi Avropa məsələləri üzrə müavini Erika Olsonun başçılığı etdiyi nümayəndə heyətini qəbul edib. Nümayəndə heyətinə Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin Qafqaz bölgəsi danışıqları üzrə ali müşaviri Andrew Schofer, Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfiri Örül Litzenberger, Amerika Birləşmiş Ştatlarının Gürcüstandakı səfiri Kelly Degnan, Amerika Birləşmiş Ştatlarının Ermənistandakı səfiri Lynn Tracy daxildir. Bundan bağlı hazırlanan geniş reportajı təqdim edirik. Görüşdə Azərbaycanla Amerika Birləşmiş Ştatları arasında ikitərəfli əlaqələrin inkişaf perspektivlərinə dair geniş müzakirələr aparıldı. Həmçinin bu il Azərbaycanla Amerika Birləşmiş Ştatları arasında diplomatik münasibətlərin yaradılmasının 30 illiyinin qeyd olunduğu vurğulandı. Bu müddət ərzində ölkələrimiz arasında uğurlu əməkdaşlıq əlaqələrinin qurulduğu, xüsusilə enerji sahəsində sıx əməkdaşlığın həyata keçirildiyi bildirildi. Söhbət zamanında regional məsələlər barədə fikir mübadiləsi aparıldı. Azərbaycan və Ermənistan arasında münasibətlərin normallaşdırılması və sülh müqaviləsinin hazırlanması üçün danışıqların aparılması, kommunikasiyaların açılması məsələsi müzakirə edildi. Prezident İlham Əliyev bildirdi ki, sülh müqaviləsi ilə bağlı danışıqların başlanılması üzrə Azərbaycan nümayəndə heyəti hazırdır. Dövlətimizin başçısı 30 ilə yaxın davam edən
işğal dövründə Ermənistanın ərazilərimizdə törətdiyi dağıntıları, maddi mədəniyyət abidələrimizin, 60-dan çox məscidin dağıldığını və onların tövlələr kimi istifadə olunduğunu qeyd etdi. İşğal dövrü ərazilərimizdə Ermənistan tərəfindən çox sayda minaların bastırıldığını deyən Prezident İlham Əliyev hazırda Azərbaycanın üzləşdiyi mina problemini vurğuladı. Bu xüsusda Amerika Birləşmiş Ştatlarının dəstəyinin əhəmiyyəti qeyd edildi. Söhbət zamanı dövlətimizin başçısı 1-ci Qarabağ müharibəsindən etibarən 4000-dən çox soydaşımızın itkin düşmüş hesab olunduğunu, onların bir çoxunun işgəncələrə məruz qaldığını və öldürülərək Ermənistan tərəfindən kütləvi məzarlıqlarda basdırıldığını bildirdi. Həmin məzarlıqların yerləri haqqında Ermənistan tərəfindən məlumatın verilməsinin vacibliyini vurğuladı və bununla əlaqədar Amerika Birləşmiş Ştatları hökumətinin dəstəyinin zəruriliyini qeyd etdi. Görüşdə regionda davamlı sülhün, sabitliyin və təhlükəsizliyinin təmin olunması və qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında geniş fikir mübadiləsi aparıldı. Davam edir, hörmətli tamaşaçılar. Ukraynadakı müharibə fonunda digər bir gündəmsə Rusiyanın Avropanın iki ölkəsinə təbii qazın tədarükünü tamamilə dayandırmasıdır. Bu haqda hazırda bizlə Moskvadan birbaşa bağlantıda olan Rusiya təmsilçimiz Zakir Musayev danışacaq. Zakir, axşamınız xeyir, sizdə salamlayırıq. Təfərrüatları sizdən eşidək, Zakir. Hər vaxtınız xeyir, Mümtaz. Ukrayna ətrafında baş verənlər fonunda bugün Rusiyanın Gazprom şirkəti Bulqaristan və Polşanın qaz şirkətlərinə qaz tədarükünü tam dayandırıb. Buna səbəb kimi qarşı tərəfin rubllə hesablaşmadan imtinası olub. Rusiya tərəfindən bildirirlər ki, qaz tədarükü rubllə ödəmə edilənə dək dayandırılıb. Şirkətin xəbərdarlığına görə Polşa və Bulqaristan tranzit qaz həcmlərindən qanunsuz olaraq istifadə edərlərsə, tranzit həcmləri eyni miqdarda azaldılacaq. Artıq qəbul edilmiş qərarlar fonunda Avropada qaz qiymətləri 16% artaraq 1000 kubometr üçün 1300 dollar baha təklif edilir. Bu arada Avropa İttifaqı Şurasının prezidenti Charles Michel bildirib ki, Gazpromun ittifaqa üzv bəzi ölkələrin qaz tədarükünü kəsmək qərarı Rusiyanın növbəti bir tərəfli aqressiv addımıdır. O həmçinin qeyd edib ki, Avropa İttifaqı vahid qalacaq və Rusiya öz enerji idxalını tədricən dayandırarkən bir-birlərini dəstəkləyəcəklər. Avropa Komissiyasının rəhbəri Ursula von der Leyen isə bildirib ki, Polşa və Bulqaristan qazı Avropa İttifaqı üzrə qonşularından alır və belə bir qərar Moskvanın Avropanı qazla şantaj etmək cəhdidir. Rusiya prezidentinin sözcüsü Dmitri Peskov isə açıqlama verib ki, qazın rubllə ödənilməsi tələbi şantaj deyil. Rusiya enerji resurslarının etibarlı təchizatçısı olaraq qalır və Rusiya qaz ödənişlərinin rubllə köçürülməsində yaranan bütün riskləri hesablayıb. Rusiyada mənim çatdırmaq istədiklərim bunlar idi. Söz yenidən sizdədir. Çox sağ olun, Zakir. Ətraflı məlumat üçün təşəkkür edirik. Hörmətli tamaşaçılar, ölkə gündəminə qayıdırıq. Növbəti süjetimizdə Sumqayıtda yerləşən qəzalı binadan danışacağıq. Bu binanın sakinləri uzun illərdir ki, təhlükə ilə üz-üzə qalıblar. Onların müraciətləri əsasında əməkdaşımız Niftullah Məmmədli ərazidə olub, süjet hazırlayıb. İzləyək. Qorxa-qorxa girib çıxırıq biz bloka girəndə. Sumqayıt şəhəri 10-cu mikrorayon Üzeyir Hacıbəyli küçəsində yerləşən yaşayış binalarından birinin qarşısındayıq. Bir qrup sakinin şikayəti üzrə bura gəlmişik və mənzərədən də göründüyü kimi binanın giriş hissəsinin qəzalı vəziyyətdə olması burada yaşayan sakinlər üçün sözün əsl mənasında təhlükə yaradır. Qadrlar Üzeyir Hacıbəyli küçəsində yerləşən 21-ci binadandır. Sakinlərin sözlərinə görə 7 ildən çoxdur ki, bu çətinliklə üz-üzə qalıblar. Zəlzələ oldu. Bilmiyorum, zəlzələdən sonra az-maz çat vermişdi. Ondan sonra getdikcə başladı çat artmağa. Səhər uçdu, uşaqlar qalacaq altında. Biz bu padezə hər girib çıxanda narahat oluruq. Ay, uşaq girdi, başına düşər, uşaq çıxdı, başına düşəcək. İndi görün nə vəziyyətdir. Qorxa-qorxa girib çıxırıq biz bloka girəndə. Müşahidələr göstərir ki, nəinki binanın girişində, elə mərtəbələrdə də hərəkət olduqca təhlükəlidir. Sakinlər aidiyyatlı qurumlara müraciət etdiklərini də bildirirlər. Üçüncü mərtəbədə 3 dənə iri paneldir, ağır. Əgər onun biri qopsa, demək, üçü də giriş qapısını bağlayacaq və təhlükə, çox böyük təhlükə törədə bilər. Onların bağlanan yerləri qopub, lehimlənən yerlərindən, o da aralanıb, elə bir vəziyyətdə dayanıb ki, xırda bir titrəyişdən qopub düşə bilər.
Məsələ ilə bağlı 16 sayılı mənzil kommunal sahəsinə müraciət etdi. Sahə rəisi Əziz Abdullayevi görə bilməsək də, bizə telefonda məlumat verdi. Öz başına nə isə düzəltmək olmaz. Ona gərək fövqəladə rəy verməlidir ki, yəni rəy verəndən sonra ona ən yaxşı siz gedin bizim 4-cü mikrayında Rövşən müəllim var, Fərəcov, baş mühəndis. Onlar tam təhsilatı ilə bilirlər də. Sahə rəisinin nəzərdə tutduğu Mənzil Kommunal Təsərrüfat İstehsalat Birliyinin baş mühəndisi Rövşən Fərəcovla əlaqə cəhdlərimiz də alınmadı. Biz də Sumqayıt Şəhər İcra Hakimiyyətindən cavab öyrənməyə çalışdıq. Sumqayıt Şəhər İcra Hakimiyyətinə sakinlər tərəfindən müraciət daxil olub və aidiyyatı qurumlara həmin məktub ünvanlanıbdır və artıq dediyim kimi aidiyyatı qurumların əməkdaşları və yerli mütəxəssislərlə birgə həmin binaya baxış keçiriblər. Yaxın günlərdə müvafiq rəy veriləcək və o rəy əsasında tədbirlər görüləcək. İndi qalır Fövqəladə Hallar Nazirliyinin rəyindən sonra təmir bərpa işlərinin aparılması və ya binanın yenidən tikilməsi məsələsi. Niftullah Məmmədli, Fərhad Quliyev, Rauf Məmmədov, ASTV Xəbər. Hazırda Azərbaycanda koronavirusla bağlı hadisələrin gedişatı yaxşıdır. Ümumdünya Səhiyyə Təşkilatının Avropa üzrə regional direktoru Hans-Henrik Kluge Şamaxıda Avropa immunlaşdırma həftəsi çərçivəsində keçirilən tədbirdə belə deyib. O, Göylər kəndində ilkin səhiyyə xidməti məntəqəsinə, səyyar klinikaya və immunlaşdırma stendinə baş çəkib. Avropa immunlaşdırma həftəsinə həsr edilmiş Şamaxı səfəri COVID-19 əleyhinə vaksinasiyaya dəstək layihəsinin 6 kənddə gerçəkləşdirdiyi immunizasiya kampaniyası çərçivəsində baş tutdu. Peyvənd ol, sağlam ol, uzun yaşa adlı kampaniyanın məqsədi təhlükəli xəstəliklərin qarşısının alınmasında və sağlamlığın qorunmasında immunizasiyanın əhəmiyyəti ilə bağlı əhalini maarifləndirmək və peyvəndin əhatə dairəsini genişləndirməkdir. Həm insanlara peyvəndlərlə ilgili doğru bilgiləri ulaşdırıyoruz, həm onların taziklərini ölçüyoruz və onların kəndi sağlamlıqları ilə ilgili daha aktiv olmalarını, onları korumalarını sağlamaya çalışıyoruz. Burada bir mesaj çok önemli. Şu ana kadar peyvənddən geri kalmış olan bebeklerin mutlaka peyvəndlərinin yapılması, rutin peyvəndlərinin kabul edilmesi çok önemli. Ölkədə hələ də vaksinasiyadan, ələlxüsus booster dozadan kənar qalan şəxslər var. İmmunlaşdırma həftəsi həm də onlara xitab edir. Yerli, milli və beynəlxalq tərəfdaşların birgə iştirakı ilə Şamaxıda reallaşan layihələr səhiyyə xidmətlərini daha əlçatan edir. Ümumilikdə bugün COVID-lə bağlı gedişat yaxşıdır. Lakin yenə də xahiş edərdim ki, hər kəs öz sağlamlığı üçün peyvənd olunsun. Uğurlu vaksinasiya kampaniyasının nəticəsidir ki, bugün həm koronavirusa yoluxma sayında, həm də xəstəxanaya yerləşdirilən xəstələrin sayında ciddi azalma müşahidə edilir. COVID xəstəliyi üzrə tibbi xidmət verən tibb müəssisələrimizin sayı azaldılar və Bakı şəhər üzrə artıq 2 müəssisə olaraq tibbi xidmət əhaliyə təqdim edirik və bu da aktiv xəstə sayının azalması ilə bağlıdır. Bütün yumşalmalara, ümidverici statistikaya baxmayaraq, pandemiya hələ də davam edir. Kütləvi tədbirlər zamanı insan toplusunun çoxluğunda və qapalı məkanlarda ehtiyatla davranmağı və maska taxmağını unutmamağı tövsiyə edirik. Təbii mütləq deyil. Digər məhdudiyyətlərə gəldikdə bunu cari epidemioloji vəziyyət göstərəcək. Təbii ki, görülən tədbirlər, tövsiyələr vətəndaşların sağlamlığının qorunmasına istiqamətlənib. Peyvənd ol, sağlam ol, uzun yaşa kampaniyası da. Unutmayaq ki, peyvənd sağlamlıqdır. Sağlamlığımızsa öz əlimizdədir. Səkinə Hacıyeva, Qəhrəman Məmmədov, ASTV Xəbər. Davam edir, hörmətli tamaşaçılar. Azərbaycan və Pakistan arasında diplomatik münasibətlərin qurulmasının 30 illik münasibəti ilə ağac əkmə aksiyası keçirilib. Ekoloji aksiya barədə əməkdaşımız Orxan Qasımlı məlumat verəcək. Azərbaycan və Pakistan arasında diplomatik münasibətlərin qurulmasından 30 il ötür. Müxtəlif sahələrdə əməkdaşlıq edən iki ölkənin qarşılıqlı əlaqələrinə töhfə vermək məqsədi ilə ağac əkmə aksiyası keçirildi. Məqsəd, ekoloji tarazlığın bərpası, ağac əkilməsini təşviq edərək ətraf mühitin mühafizəsinə, ümumilikdə ölkəmizin flora-bio müxtəlifliyinin artırılmasına, yaşıllıqların qorunması ilə bağlı maarifləndirmə işlərinə töhfə verməkdir. Bu dəfəki ekoloji aksiyada Abşeron yarımadasının iqliminə uyğun olaraq mindən çox Eldar Şam və Zeytun ağacı əkildi.
bu ərazi deyim, bir ay bundan qabaq əkinə yararlı olmayan bir ərazidir. Biz bunu planlaşdırdıq, planirovka müəyyən hazırlıq işləri gördü və bu günləri bu tədbiri burada keçir. Hava şəraitini verdi, bu fürsətdən istifadə edib bu tədbiri biz davam etmək istəyirik. Eyni zamanda həmişə olduğum görürüz, Xocasən gölündən götürülən su müəyyən filtrasiyadan keçəndən sonra təmizlənir. Damcılı suvarma şəbəkəsi ilə və ərazinin suvarılması təmin ediləcəkdir. Aksiyada Ekologiya və Təbii Sərvətlər, Müdafiə Sənayesi Nazirliklərinin, Pakistanın Azərbaycandakı səfirliyinin əməkdaşları, ekokönüllülər və ölkəmizdə təhsil alan pakistanlı tələbələr iştirak etdilər. So this is a message that symbolizes Ekoloji aksiya və burada ağacların əkilməsi Pakistanın qardaş Azərbaycana sevgisinin təzahürüdür. Ölkələrimiz həm diplomatik, siyasi arenalarda birlikdə mübarizə aparır, həm də iqtisadi və hərbi sahələrdə uğurlu əməkdaşlıq edir. Bugünkü aksiya həm də qlobal iqlim dəyişikliyinə qarşı atılan addımdır. Ümid edirik ki, əkdiyimiz ağaclar ekoloji tarazlığa və yaşıllıqların artmasına kömək edəcək. Ekologiya və Təbii Sərvətlər Nazirliyi Ətraf Mühit naminə görülən tədbirlərdə hər kəsi aktiv iştirak etməyə, ölkəmizdə yaşıllıqların artırılmasına töhfə verməyə çağırır. Orxan Qasımlı, Zaur Bayramov, Elbrus Musayev, Rauf Məmmədov, ASTV Xəbər. Heydər Əliyev Fondunun dəstəyi ilə Maqsud İbrahimbəyov Yaradıcılıq Mərkəzinin İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsinin tərəfdaşlığı və Platforma Artın təşkilatçılığı ilə Qız Qalası Bədii Qaleriyasında Anna İbrahimbəyovanın fərdi sərgisi keçirilib. Əməkdaşımız Ülviyə Heydərovanın sərgidən hazırladığı reportajı təqdim edirik. Heydər Əliyev Fondunun dəstəyi ilə Maqsud İbrahimbəyov Yaradıcılıq Mərkəzinin İçəri Şəhər Dövlət Tarixi Memarlıq Qoruğu İdarəsinin tərəfdaşlığı və Platforma Artın təşkilatçılığı ilə Qız Qalası Bədii Qaleriyasında keçirilən istedadlı fotorəssam Maqsud İbrahimbəyov Yaradıcılıq Mərkəzinin direktoru Anna İbrahimbəyovanın növbəti foto sərgisi Sirlərin Aynası adlanır. Sübh çağı və ya qürub vaxtında təlatuma gəlmiş Xəzər dənizi, günəş, şeyh üzərində əks olunan həyat, Anna İbrahimbəyovan yaratdığı bu obrazlar ətraf aləmdə özü ilə əbədi və nəhayətsiz kainatla foto dilində danışır. Bu dialogun dili isə həm sadədir, həm də rəngarəng. Burada Yapon yüzal qrafikası tərzindən tutmuş müasir fotoqrafiya formalarına qədər abstrakt və sürrealist kompozisiyalar əks olunur. Xəzər dənizini hər anını fotonun yaddaşına köçürməkdən böyük zövq alan Anna İbrahimbəyova deyir ki, Azərbaycana gələn gündən Abşeron təbiətinə heyrandı. Uzun müddətdir foto işi ilə məşğulam. 20 ildir bu sənətin sehrindəyəm. Həyat yoldaşı Maqsud İbrahimbəyov dünyasını dəyişəndən sonra 6 il sənətimə fasilə verdim. Lakin pandemiyada, sərt karantin günlərində yenidən foto sənətinə qayıtdım. Sərgidə Anna İbrahimbəyovanın 2020-2022-ci illəri əhatə edən yağış, əks olunma, ağaclar, qum, kölgələr və digər silsiləsində olan 300-ə yaxın fotosu nümayiş olunur. Sərginin Sirlərin Aynası adlandırılması isə heç də təsadüfi deyil. Sirlərin Aynası. Biz bu adı Nizami Gəncəvinin sözündən götürmüşük. Nizaminin fəlsəfəsinə görə dünyanın birliyini yalnız elm və sənət vasitəsilə dərk etmək olar. Onu da qeyd edim ki, sərgi 2 həftə davam edəcək və bu müddət ərzində müxtəlif tədbirlər, o cümlədən müəlliflə və tələbələrlə görüş, mənim kurator kimi turum təşkil olunacaq. Xalq artisti, rejissor Vaqif Əsədov deyir ki, Anna İbrahimbəyovanın qeyri-adi rakustan çəkdiyi fotolar insanı sanki sirlər dünyasından dəvət edir. Yaradıcı adamların hər birisinin öz dünyası var və onlar bizim hamımızın gördüyümüz dünyanı özlərinin dünyasından görürlər və orada hər şey tərsinədir, hər şey başqadır, hər şey tamam ayrı cürdür və Anna xanımın bu keyfiyyətini mən anlayanda, biləndə, başa düşəndə düzün deyim çox böyük heyrət hissi bürüdü mənim. Ülviyə Heydərova, Urfan Əliyev, ASTV Xəbər.